بسم الله الرحمن الرحيم. Nəfs-i təzkiyə dərsinin ikinci hissəsi. Hikmət. Qur'an-ı Kerimdə buyurulur: Allah istədiyi şəxsə hikmət bəxş edər. Kimə hikmət bəxş edilmişsə, ona çoxlu xeyir verilmişdir. Bunu ancaq ağıllı adamlar dərk edərlər. Bəqərə surəsi 269-cu ayə. Sual yarana bilər: bəs hikmət nədir? Hikmət, reallıq, yəni həqiqətləri görmək deməkdir. Çoxlu kitab oxuyub, məqalələr yazıb, dissertasiya müdafiə edib, fəlsəfə ilə tanış olub, onun çətin terminlərindən istifadə etmək demək deyildir. Niyə? Çünki çox insanlar görmüşük ki, həm oxuyub, həm də tədris edirlər. Amma ayədəki xeyri kəsirə, çoxlu xeyrə nail olmamışlar. Məsələn, elə şəxslər vardır ki, ailəni necə idarə etmək haqqında elmə sahibdir. Hətta bu mövzuda kitablar belə yazmışlar. Lakin öz ailəsini tərbiyə etməkdə acizdir. Ailədəki rəftarı müqabilində həmişə nifrət qazanmış və həyatı cəhənnəmə dönmüşdür. Amma deyilənlərin əksinə bəzən elə insanlarla rastlaşırıq ki, savadsız olmasına baxmayaraq hikmət sahibidir. Yəni, öz ailəsini idarə edilməkdə gözəl bacarığa malikdir. Tərbiyə etdiyi insanlar hər zaman xalqa və cəmiyyətə faydalı olmuşdur. Buna görə də insan reallığı dərk edib həqiqətləri görməli və onun bütün hərəkətləri ağıl, mətanət və möhkəmliyə əsaslanmalıdır. Loğman deyir: Oğulcan, öz gecəni gündüz, gündüzünü isə gecə etmə. Bu bir hikmətdir və gərək bunu əməli şəkildə həyata keçirək. Yəni, gecəni tez yatıb, səhər tezdən qalxa bilək. Eyni zamanda bütün işlərimizdə mötədillik olmalıdır. Yəni, hər zaman orta həddə üstünlük verməliyik. Məsələn, nə o qədər kitab oxumamalıyıq ki, kitab oxumaqdan bezib, nəticədə kimi isə verə biləcəyimiz faydadan məhrum edək, nə də cəmiyyətin inkişafı üçün ən böyük nemət olan elm və təhsilə etinasız qalaq. Hər halda mübarək ayədə sözü gedən çoxlu xeyr, ev, maşın, qızıl və s. kimi şeylər deyildir. Heç şübhəsiz buradakı çoxlu xeyrin anlamı hikmətdir. Hikmət sahibi olan insan həmişə şəxsləri yox, haqqı meyar bilər. Yəni, heç vaxt deməz ki, bu söz filan şəxs dediyi üçün doğrudur. Belə olan halda onun üçün haqq meyar olar, nəinki şəxslər. Deməli, hikmət sahibi olmaq üçün haqqı görüb, onu hər şeydə meyar qərar verməli və işlərimizdə orta həddi əsas götürməliyik.